Bərdə rayonunda meyti aşkar olunan xanəndə Mirgüsev Mirzadənin ölümünün yeni təfərrüatı məlum olub. Report xəbər verir ki, iyulun 31-də Mirgüsev Mirzadə xanəndə əmkarı Novruz Hüseynovun evinə qonaq gedib. Ağcabədi rayonu Qəmmədinli kəndi ərazisində fermada yaşayan Hüseynovlar ailəsi hava isti olduğuna görə qonağa yatmaq üçün həyətdə yataq açıblar. Hər iki dost gecə taxtın üzərində yatıblar. Səhərə yaxın Novruz Hüseynov yatılı vəziyyətdə olan dostu Mirgüsev Mirzadəyə mətbəx bıçağı ilə çoxsaylı zərbələr endirib. Çöldə səs-küyün gəldiyini eşidən Novruzun qardaşı Elçin həyətə çıxdıqda hər tərəfin qan içində olduğunu və Mirgüsevin öldüyünü görüb. Bundan bir neçə dəqiqə sonra anası çölə çıxsa da bildirilib ki, Mirgüsevin ürəyi pis olub, şəhərə dərman almağa gedirlər. Bundan sonra meyti qardaşı ilə birlikdə avtomobilə qoyan Elçin qardaşını hadisə yerindən uzaqlaşdırsa da, özü hadisə yerində qalaraq ərazidə təmizlik işləri apararaq qan izlərini yuyub. Bununla da hadisəni gizlətməyə çalışıb. Şahidlərin dindirilməsi zamanı məlum olub ki, həm Mirgüsev Mirzadə, həm də Novruz Hüseynov narkotik maddə qəbul edirlərmiş. Onlar hadisə baş verən günü Ağcabədi şəhərində dostları ilə birlikdə pivə içiblər. Hər iki dost daha sonra narkotik tərkibli spice dərmanı qəbul ediblər. İlkin araşdırmalara görə, Novruz Hüseynov dostu münasibətində olduğu Mirgüsevi öldürməsinə səbəb isə qısqanclıq olub. Belə ki, sənətdə ondan irəlidə olması və məclislərə daha çox dəvət olunması Novruzda qısqanclıq yaradıb. Qeyd edək ki, hadisə ilə bağlı Novruz Hüseynovun qardaşı Elçin Hüseynov saxlanılıb. O cinayəti bilib gizlətməkdə şübhəli bilinir. Onun barəsində məhkəmənin qərarı ilə 3 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Xatırladaq ki, avqustun 1-də xanəndə Novruz Hüseynovun meyti Qarabağ su kanalından Ağcabədi rayon ərazisindən keçən hissəsində aşkarlanıb. Yol qəzasında öldüyü deyilən xanəndə Mirgüsev Mirzadənin isə dostu Novruz Hüseynov tərəfindən qətlə yetirildiyi məlum olub. Novruz Hüseynov dostunu 14 bıçaq zərbəsi ilə öldürdüyündən sonra özünü Qarabağ su kanalına ataraq intihar edib. Onun meyti hadisənin baş verdiyi ərazidən 5 km aralıda Ağcabədi rayonunun Qiyamətdinli kəndi ərazisində tapılıb. Faktla bağlı Bərdə rayon prokurorluğunda istintaq davam etdirilir.